Salam, bu videomuzda sizə 3-cü sinif riyaziyyat kitabında səhifə 116-dakı tapşırıqların izahını verəcəyik. Səhifə 116-dakı tapşırıqlar hasil və qisməti təxmini hesablamaya tapşırıqlardır. Yəni, hasili təxmini hesablayanda vuruqlardan birini yuvarlaqlaşdırırıq və yaxud ikisini də yuvarlaqlaşdırırıq. İndi baxır tapşırıqın şərtinə. Məsələn, tapşırıqlar üzərində izah eləyək indi bir-bir bunları. Birinci tapşırıqda birinci vuruğu gördüyümüz kimi vuruqlardan sadəcə birini istəyir. Birinci vuruğu onluqlara qədər yuvarlaqlaşdırmaqla hasili təxmini tapın. Baxaq, 48-i 3-ə vurmaq üçün 48-i yuvarlaqlaşdırıb. Yuvarlaqlaşdırmanı da bir nəzərdən keçirsək, yadımıza salaq. Biz demişdik ki, onluqlara qədər yuvarlaqlaşdıranda təkliyə baxırıq. Təkliyi 5-dən balacadırsa, elə öz onluğunu götürürdük, 40 olurdu. Amma təkliyi 5 və yaxud 5-dən böyüdürsə, özündən sonraki onluğu götürür, yəni 50 olur. Məsələn, burada 8, 5-dən böyük olduğu üçün 40-dan sonraki onluğu götürür, olur 50. Yəni 48-i onluqlara qədər yuvarlaqlaşdıranda 50 alınır. 50-ni də vurub 3-ə 150. Baxaq, bizdə yuvarlaqlaşdıranda 21-i yuvarlaqlaşdıram, olur 20. 20-ni vururam 4-ə, olur 80. Davam eləsəm. 78-i yuvarlaqlaşdıranda olur 80. 80-ni də vururam 3-ə, olur 240. Davam edək. 62-ni yuvarlaqlaşdırırıq, olur 60. 60-ı vururam 4-ə, nəticəmiz olur yenə 240. Davam etsək. 58-i yuvarlaqlaşdıranda 60. 60-ı vursam 6-ya, nəticəm olur 360. 57-ni yuvarlaqlaşdıranda olur yenə 60. 60-ı vururam 2-yə, nəticəmiz olur 120. Davam edək. 21-i yuvarlaqlaşdıranda olur 20. 20-ni vururam 5-ə, olur nəticəmiz 100. 81-i yuvarlaqlaşdıranda olur 80. 80-i də vururam 3-ə, nəticəmiz olur 240. Və sonuncu misalımız 67-ni yuvarlaqlaşdıranda olur 70, 70-i də vururam 7-yə, nəticəmiz olur 490. Davam edək ikinci tapşırıqımızla. İkinci tapşırıqda bölünəni onluqlara qədər yuvarlaqlaşdırmaqla qisməti təxmini tapın. Deməli, burada da bizdə bölünəni yuvarlaqlaşdırmağımızı istəyir. Biz də bunları bir ilk öncə bir çəkim. Artıqına yazaq. Bölünən. Onluqlara qədər istəyir. 89-u onluqlara qədər yuvarlaqlaşdıranda olur 90. 90-ı bölürəm 5-ə. 90-ı da 5-ə böləndə alırıq 18. Davam edeyim. 84-ü yuvarlaqlaşdıranda olur 80. 80-i də bölürəm 2-yə. Nəticəmiz olur 40. Davam etsək. 58-i yuvarlaqlaşdıranda olur 60. 60-ı bölürəm 4-ə. Nəticəmiz olur 15. Və sonuncu da 67-ni yuvarlaqlaşdıram 70. 70-i bölürəm 7-yə, nəticəmiz də olur 10. Davam etsəm. İndi burada 238-i yuvarlaqlaşdıranda 38-i yuvarlaqlaşdıram 40 eləyirsə, bu da 240 eləyəcək. 240-ı böləcəyəm 4-ə. 240-ı da 4-ə böləndə olur 60. Davam edirəm. 37-ni yuvarlaqlaşdıranda 40 olursa, bu da olur 640. 640-ı bölürəm 8-ə, nəticəmiz olur 80. Davam edim. 813-də 13-ü yuvarlaqlaşdıranda 10-dursa, olur 810. 810-u bölürəm 9-a, nəticəmiz olur 90. Davam edim. 142-ni yuvarlaqlaşdıranda olacaq 140. 140-ı da böləcəm 7-yə, nəticəmiz olacaq 20. Sonuncu sütuna keçək. 554-ü yuvarlaqlaşdıranda olur 550. 550-ni də bölsəm 5-ə, olacaq 110. Davam edək. 441-i yuvarlaqlaşdıranda 440, onu da bölürəm 4-ə, nəticə olur 110 yenə. Eyni şəkildə davam edək. 48-i yuvarlaqlaşdıranda 50 eləyir, indi olacaq 350. 350-ni də bölsəm 7-yə, nəticəmiz olacaq 50. Və sonuncu misalımızda 37-ni yuvarlaqlaşdıranda 40 edirsə oldu 240. 240-ı da bölürəm 6-ya, nəticəmiz olur 40. Beləcə, ikinci tapşırığımız da yekunlaşmış oldu. Keçək üçüncü tapşırığa.
Yüzlüklərə qədər yuvarlaqlaşdırmaqla hasili təxmini tapın. Deməli, biz onluqlara qədər yuvarlaqlaşdıranda təkliyə baxırdıq. Təkliyi 5-dən kiçik olduqda onluğumuz olduğu kimi qalırdı. Təkliyi 5-dən böyük olduqda onluğumuz bir vahid artırdı. Burada da eyni şeydir. Yüzlüklərə qədər yuvarlaqlaşdıranda onluğa baxırıq. Onluq 5-dən kiçikdirsə, onluğu olduğu kimi yüzlüyü olduğu kimi götürürük. Əgər onluq 5 və yaxud 5-dən böyüdürsə, bu zaman yüzlüyü bir vahid artırırdıq. Yəni, 127-ni yuvarlaqlaşdıranda yüzlüyə qədər. Baxırıq, onluğunda 2 varsa, yəni 5-dən balacadırsa, yüzlüyüm olduğu kimi qalır, olur 100. 100-ü vuracam 2-yə, nəticəmiz olacaq 200. Davam edək digərində. 304-ü yuvarlaqlaşdıranda olur 300. 300-ü vuracam 3-ə, nəticəmiz olacaq 900. Davam etsəm, 198-i yuvarlaqlaşdıranda olur 200. 200-ü vururam 4-ə, nəticəmiz olur 800. Davam edək. 228-i yuvarlaqlaşdıranda olur 200. 200-ü vururam 4-ə, nəticəmiz oldu 800. Aha. Növbəti də. 279-u yuvarlaqlaşdıranda bizə verir 300. 300-ü vururam 3-ə, nəticəmiz olur 900. Və sonuncu da 473-ü yuvarlaqlaşdıranda olur 500. 500-ü vururam 2-yə, nəticəmiz olur 1000. Eyni şəkildə 3-cü sütunda da yerinə yetirəcək. 367-ni yuvarlaqlaşdıranda olur 400. 400-ü vururam 2-yə, nəticəmiz olur 800. Burada da 221-i yuvarlaqlaşdıranda olur 200. 200-ü vururam 3-ə, nəticəmiz olur 600. Və sonuncu misalımızda yenə 189-u yuvarlaqlaşdıranda olur 200. 200-ü vururam 4-ə, nəticə olur 800. Davam edək. Onluqlara qədər yuvarlaqlaşdırmaqla təxmini hesablayın və müqayisə edin. Burada, bax, 61-i yuvarlaqlaşdıranda olur 60. 60-ı 5-ə vuranda oldu 300. 28-i yuvarlaqlaşdıranda olur 30. 30-u vuranda 3-ə, nəticəmiz olur 90. Təbii ki, 390-dan böyükdür. Davam etsəm. İstəyirsiniz, lap bu ortaları silim işarə, çünki görünmür elə bilirəm. Aha. Necə işarələri rahatlıqdan qoya biləcəyik. Deməli, bizdə 300 böyük oldu 90-dan. Digərində 229-u onluqlara qədər deyir. Yuvarlaqlaşdırsam olur 230. 230-u 3-ə vuranda olacaq 690. Bax, yenə 690 deyib, 390 yazmış oldum. 178-i yuvarlaqlaşdıranda 180 deyir. 180-i də vuranda 3-ə olur 540. Təbii ki, 690 540-dan böyüdür. 175-i yuvarlaqlaşdıranda 180. 180-i 4-ə vursam olacaq 720. Digərində 127-ni yuvarlaqlaşdıranda 130. 130-u 4-ə vuranda təbii ki olur 520. 720 yenə böyük olacaq 520-dən. Keçək digərinə. Digərində artıq bölmələrdir. Aha. Yəni silim. İndi baxaq. Birincidə 154-ü. Yuvarlaqlaşdıranda onluğa qədər 150. 150-ni bölsəm 3-ə nəticə olur 50. 50 kiçikdir 60-dan. 238-i yuvarlaqlaşdıranda olur 240. 240-ı 4-ə böləndə 60 olur. 60 yenə kiçikdir 70-dən. 67-ni yuvarlaqlaşdıranda 70 olur. 70-i 5-ə bölsəm olur 14. Yenə 14 kiçik olacaq 20-dən. Beləcə 4-cü tapşırığımızda yekunlaşmış oldu. Keçək 5-ci tapşırığa. 5-ci tapşırığımız məsələdir. Bir ağacdan 39 kiloqram, digər ağacdan isə 46 kiloqram alma dərildir. Almaları hər birində eyni miqdarda olmaqla 5 yeşiyə yığıldı. Hər yeşikdə təxminən nə qədər alma oldu? Deməli, almalar hər birində eyni miqdarda olmaqla 5 yeşiyə yığılıb. Biz gəlin indi ümumi tapaq ki, cəmi nə qədər almamız var.
4-cü məsələdir. Birinci sualımız o olsun ki, ağacdan cəmi neçə kiloqram alma dərildi? Aha. Kiloqram. Aha. Birindən 39 kiloqramdır, digərindən 46. Toplayanda nəticəmiz olur. Bizdə 85 kiloqram. Düzdür mü? İkinci sualımız kitabdakı sualdır. Hər yeşikdə təxminən neçə kiloqram alma oldu? Əslində təxmini yox, dəqiq hesablayacaq. 85-i böləcək 5-ə olacaq 17 kiloqram. Deməli, hər yeşikdə 17 kiloqram alma var imiş. İndi keçək 6-cı məsələmiz. Yük maşını eyni sürətlə hərəkət edərək 5 saatda 245 km yol qət etdi. Yük maşını 1 saatda neçə kilometr yol qət etdi? Təbii ki, 5 saatda 245 gedibsə, 1 saatda tapanda 245-i böləcək 5-ə. 24-ün içində 5, 4 dənə, 45-in də içində 5, 9 dənə. Deməli, 49 kilometr yol gedib. Bu məsələnin cavabına görə yük maşını 1 saatda təxminən 40 kilometr yol qət etdi ifadəsi doğrudurmu? Gəlin, biz 49-u yuvarlaqlaşdıraq. 49-u yuvarlaqlaşdırsaq 50 kilometr edir. Deməli, 49 kilometri yuvarlaqlaşdırsaq 50 kilometr oldu. Deməli, ifadə doğru deyil. Beləcə bu səhifədəki tapşırıqların da sonuna gəldik. Növbəti videolarımızda növbəti səhifələrin izahı olacaq.